Amerika Birləşmiş Ştatları ordusu lazım gələrsə Yahudi dövlətinə dəstək verməyə hazırdır. Bunu Amerika Birləşmiş Ştatlarının 2+2 formatında Amerika Birləşmiş Ştatları Avstraliya danışıqlarının nəticələrindən sonra Pentagon rəhbəri Lloyd Austin deyib. Amerika Birləşmiş Ştatlarının müdafiə naziri əlavə edib ki, İranın İsrailə hücum etmək qərarına gəlib gəlməməsinə və nə vaxt İrana hücum etmək qərarına gəlincə, o İranın bundan sonrakı hərəkətləri barədə mövqeyi bildirməyəcək. Ordumuzu qorumaq və İsrailə kömək etmək üçün əlimizdən gələni edəcəyik. Biz qüvvələrimizin mövqeylərini möhkəmləndirmək üçün bir sıra addımlar atmışıq, deyə Pentagon rəhbəri vurğulayıb. Amerika Birləşmiş Ştatları müttəfiqləri ilə birlikdə İsrail və İrana birbaşa mesaj göndərib ki, heç kim gərginliyi daha da artırmasın. Bunu isə Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken deyib. O vurğulayıb ki, yaxın şərqdə gərginliyi azaltmaq və münaqişənin böyüməsinin qarşısını almaq üçün intensiv işlər aparılır. Müttəfiqlər və tərəfdaşlarla intensiv diplomatik əlaqələr saxlayarıq. Biz bu mesajı birbaşa İsrailə çatdırırıq, deyə Blinken bildirib. Eyni zamanda o da Amerika Birləşmiş Ştatlarının İsrailin təhlükəsizliyini təmin etməyə hazır olduğunu vurğulayıb.